Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İki dost, iki qonşu, iki qəhrəman. Onları birləşdirən bir amal var idi. Vətən sevgisi. Söhbət, zəfər tariximizə adlarını qızıl hərflərlə yazdıran iki igidimiz Kərəm Veysov və Davud Hacıyevdən gedir. Cəfər Cabbarlı adın 6 nömrəli məktəbdə təhsil alan iki dost vətən müharibəsi başlayan zaman könüllü olaraq döyüş meydanına atılıblar. Qeyd edək ki, 22 yaşında şəhadətə yüksələn Kərəm Veysov 3 qat dünya çempionu olub. Baku TV'nin iki dost barəsində hazırladığı sujeti təqdim edirik.